salamatçılığı sizin uğrunun təcilinə salavat zikr edirəm. Kərbəla şəhidləri, Azərbaycan şəhidləri, bütün İslam şəhidləri, xüsusən 72 şəhədə İmam Hüseyn əleyhissalama salavat zikr edirəm. Deməli, Hacı Əli Kiram rəhmətliyin qəbri buradadır. Amma yaxşı olar ki, əvvəl ziyarət eləyək, sonra yəni ehtiramına görə hərəmin hörməti daha üstündür deyə. Əvvəl hərəmi ziyarət eləyək, əvvəl biraz əzadarlıq eləyək, təvəssül eləyək. Ondan sonra